evəsə olmaz bəbiş qızı. Bax, hər tərəfi alıblar, yol içidir. Torpağım yox, əkəm, becərəm, ondan sonra pis vəziyyətdə yaşayırıq. Heç bizim yerimiz Allah haqqı bilən yoxdur ki, biz nə tər yaşayırıq, nə cür yaşayırıq. Vəziyyətimiz çox pisdir. Uşaqlar aparıb indi qoymuşuq kirada, özüm də burada, 2000-ə. Gəlin görün, mənim nə vəziyyətdə yaşayırıq. Sizdən 100 dərəcədə, nə bilim, nə dərəcədə xahiş edirəm, köməkdarlıq eləyin. Bizim vəziyyətimiz pisdir. Dolanışımız pisdir. Beton içində yaşayırıq. Reumatizm adı qıçalarımız. Kimə müraciət eləmişsiniz bu problemlə bağlı indiyə qədər? Prezidentimizə ərizə yazmışdıq. Cavab gəldi ki, ev olmaz. Razıyıq prezidentimizdən. Amma qaşqın komlar bizim evləri satılır. Kimə satırlar? Kim? Şəkidə yaşayana, Sumalidə yaşayana. Belə də, nə bilim, satırlar bizə yoxdur. Bəs yəni, bu şəraitdə yaşayırsanızı problemlər var hazırda, yəni nə problemlər görürsünüz? Razımız yoxdur, çıxımız da belə qaranlıq şəraitdə, betonun içində, suyumuz əziyyətdir. Çoxdur, problemimiz çoxdur, valla qalmışıq bu yolun içində, ilanın çayının içində qalmışıq. Heç bizi soruşub, bizi heç bir inkam eləyən yoxdur oğul. Bəs kimdən kömək istəyirsiniz? Sizdən kömək istəyirəm. Prezidentimizdən kömək istəyirəm. Bəs indiyə qədər kimdənsə kömək istəmişsiniz? Hansısa bir məmurdan bir... Eləmişik, amma heç xəbər çıxmayıb, heç bir söz çıxmayıb. Kimə müraciət eləmişsiniz? İcra həkimətinə. Ya baxmır icra həkimətinizə? Yox, yox, heç gəlib deməyib ki, kim görüm, nə təyirsiniz, harada qaldınız, yolun içindəsiniz, ya köldəsiniz, kimsiniz? Ümumiyyətlə, icra həkimətinin bu 27-28-də heç kim sizə maraqlanmayıb? Yox, maraqlanmayıb, Allah haqqı maraqlanmayıb, heç kəs maraqlanmayıb, oğul. Bu tozun torpağın içində qalmışıq. Bəs necə, yaşamaq çətindir, yoxsa necədir? Çətindir, çətindir, çox çətindir. Tozun torpağın içində, uşağımız var xəstə, özümüz xəstə. Valla, heç bizə bir şey eləyən, yətər deyim sana ki, yaxşı olsun, ay oğul. Yağış yağır, bərbaq, damcının altında gedək, indi baxasınız ki, gör, nə tərdi vəziyyət. Suyun içindəyək, selin içindəyək, o qədər ana gəlib qapıdan, bacadan qamımızı, yunumuzu, əşyəmizi sel buradan yuyub götürüb gedibdik. Məlum, xoş gəlmişsiniz, sağ olun, var olun. Özüm Əmrəhu Mürəddin Mikail oğlu, bəyək sizə dedim orada, birinci qrup əlləm, simentin üstündə, bax, bu vəziyyətdə yaşayırıq 30 ildir. Bax, bu duranı, ha, yığmışıq üst-üstə bir şey, hamı duranı, maşın yağıdır buralar, hamısı pis vəziyyətdə 30 ildir yaşayırıq, yəni şəraitimiz çox ağırdır, 2 dənə. 50 də uşaq var özümün, biri məktəbə yenə gedir, biri gedə bilmir. Yəni, bu nəmişlikdə necə yaşayırsınız bəs? Vallahi elə xəstəliklə, hamı xəstəlik tapıbdır, uşaq da, özümüz də, hamımız xəstəlik tapıb. Pis vəziyyətlə də elə aldığımız pensiyəndə hamı dava dərmana veririk, elə burada da yaşayırıq. Nə bu işdən bir maraqlanan var, nə eləyən, neçə dəfə də demişik, eləmişik, bizə bir günahlan, eləm bir ev barədə, heç kim heç nə şey eləmir. Hamısı da deyir ki, gözlən, növbanızı gözlən. Bax, bu əlin uşaqdır, məktəbə gedə bilmir. Necə yaşayırsan? Çətindir, yoxsa rahatdır belə yaşamaq? Çətin. Nə çətinliklər var? Deyil. Hamısı simentin. O nəyin deşiydi elə? İlan. Siz bayaq deyirdiniz, ilan gəlir. Deyəsən, girir evə ilan. Bəli, ilan girir. Bir dəfə icra nümayəndəsi gəlmişdi, o da gördü ki, faktı içərdən çıxanda öldürmüşdü, o orada gözünün şahidi oldu. İcra nümayəndəsi? Adı, soyadı necədir? Kənd soveti, valla soyadını bilmirəm, Abdullah müəllim var, müsavər müəllim var. Hansı kənd? Böyük Əmili kəndinin. Gördü, nədir sizə bəs? O da dedi, biz də yuxarı məlumat veririk da, sizin şəraitinizi yuxarı məlumat veririk. Yəni, dedi ki, veririk, amma tədbir görən yoxdur, belə dedi də. Nəticədə indi hava qolar-olar da belə deyir indi. Nəticədə hava qolar-olar belə deyir. Fakt gözü ilə də görübdür. Bu vəziyyətdə də uşaqlar böyüyüb, hamısı xəstə, pis vəziyyətlə də, mən sizə nə deyim də, bu heç kim maraqlanmır da.